Sırada onların hədəf rubrikasıdır. İlk öncə hədəfimizə düşməyən Namiq Qaraçuxurlu heç ağlına gəlmədi ki, biz Xaçmaza onunla bərabər yollanıb, elə məhz orada onu hədəfə sala bilərik. Diqqətli olun, görün, Namiq Qaraçuxurlu hədəfimizə necə düşdü? Bir neçə həftə bundan qabaq biz Namiqi hədəfə salmaq istəsək də, o son dərəcə səbirli davranaraq hədəfimizdən yan keçmişdi. Ən böyük səbri bu dəqiqə nümayiş etdirirəm sizə, mən sizinlə gülə-gülə danışıram. Mən yadıma düşdü. Əziz tamaşaçılar, biz artıq Xaçmazdayıq. Namiqi hədəfə salmaq istəyirik. Bu işdə isə bizə Rafael kömək edəcək. Gəlin görək, hədəfimiz baş tutacaq. Maşını göndərmişdik markaya, hələ bir gətirib çıxarmadılar. Taksirlər çıxarmadılar. Yox, bu artıqdan aparıb maşını yüzdürmağa. Sağları demişəm, əlaqə saxlayırıq, ya sizə çatır, ya nə bilim söndürür. Yox, sağ çıxar, niyə əlinlə axı verirsən ki, məsələn? Başarını heç kimə verməyin, 100 dəfə durmuş. Oğlum, mən biləməsə, biləsən, məni çeynəmə, mən bir dəqə Olimpiskidən gəlirəm, Allah qorda səsi yox. Yox, bu sağları demişdik də. Bir dəfə bir dənə işi yarıq da. Verdik də, maşın verdik ki, gəlsin. Loğ, xəbər, loğ, xəbər. Haradasan, sən gəl bura, bir dəqiqə yaxınlaş bizə. Tez ol biraz. Salıbla cərimə meydan saçına maşını. Qardaşsan, haradasan? 2 saat deyə getmirsən, qardaş? Sevgilimi son zəngidir, ona görə maşın lazımdır. Sən özü ilə qorxun, belə də olmalı idi. Elə, mən sənə maşın vermədim, sən son zəngə getmək istəyirdim. Mən son zəngə getmək istəyirdim, deyərdin ki, mənə maşın lazımdır. Nə bilim, sənə taksi ilə yola salardım. Həm sevdiyim qızı görmək istəyirdim. Mən maşın 10 min qiyməti var. Söhbət 10 mindən 15 mindən getmir. Maşının nə qiyməti var, o maşın mənə məxsusdur. Sənə də elib ki, sən Moykaya aparasan maşını. Sevgilim qızı da nədir? Mən gəlmək istədim, neyini edəcəm? Gəlməsə ödəyərəm, problem yox. Cərimə yox, maşını qoymuşsam, cərimə meydasızı gəncəkə ödəyərəm. Neyini eləyəm, əcəb eləyəm maşını. Sən maşınsız gəlmişsən, fark, tanı maşını. Açar verilib ki, ged Moykaya. Dedib yuduzdurum, indi maşını gətirib verməliydim mənə. İndi o pola buna gəlmişsən ki, mən sevdiyim qızını da acan gedim. Cərimə meydançasına qurdular, maşındır, nə bilim, maşın. Baba, sizin zibillərinizdən xəbəri var. Dəxilsiz birinə vermişsən, açarım, deyəmsən, oldu da. Ha, yaxşı oldu da, nə yaxşı maşını apardılar. Cərimə meydançasında bomba oldu. Belə olur da, açarı versən, gedir bir zibil qaynadır, gətirir ki, oldu da. Gəlmişsən, borcu, borcu verir ki, belə də olmalı. İndi sən əmanət verir, qardaş, maşındır, iğnədir, salfetkədir, dəxili yoxdur, əmanət verir. Hanı mənim telefonuma burada? Telefonla qalıb maşında. Gedim, özür dilerim. Çoban su, çoban. Söz demək istəyirdim. Rafa, get buradan. Əsəbləşdim onu. Söz demək istəyirdim ona görə. Demə də, heç nə demə mənə. Axır ki, dediyi elədim də, Allah olsun, sizə də haram olsun. Mən ümumiyyətlə baxanda rubrikaları dedim, mən heç vaxt hədəfə düşmərəm. Heç vaxt demək ki, heç vaxt. Gedin indi bu.